Şuşa Azərbaycanın mədəni paytaxtı olmaqla bərabər qarşıdan gələn dövr ərzində BMT Azərbaycan münasibətlərinin müzakirə olunduğu diplomatik bir mərkəz rolunda çıxış edir. Bunun Şuşada Azərbaycan BMT tərəfdaşlığının 30 illiyinə həsr olunmuş toplantıda prezidentin köməkçisi Hikmət Hacıyev bildirib. Onun sözlərinə görə bunun böyük siyasi, diplomatik, eyni zamanda rəmzi mənası var. Qeyd edək ki, toplantının əsas müzakirə mövzusu Azərbaycan BMT tərəfdaşlığında davamlı inkişaf məqsədləri istiqamətində qət edilmiş yolun nəzərdən keçirilməsində əlverişli platforma yaratmaq, postpandemiya və postmünaqişə reallıqlarında Azərbaycanın yeni prioritetlərini və imkanlarını araşdırmaqdır. Müzik